Xaçmazda sərt karantin rejimi qaydalarına nəzarət gücləndirilib. Əhalinin karantin rejiminə düzgün riayət etməsi məqsədilə zəruri tədbirlər həyata keçirilir. Təəssüf ki, əhali arasında karantin qaydalarına laqeyd yanaşanlar da var. Ölkəmizin şimal sərhədində yerləşən Xaçmazda son aylar COVID-19 virusuna yoluxanlar arasında artım qeyd alınıb. Odur ki, operativ qərargahın qərarına əsasən dekabrın 14-dən 2021-ci il yanvarın 18-nə dək Xaçmazda sərt karantin rejiminin tətbiq olunduğu rayonlar sırasına daxil edilib. Xaçmaz şəhərinə giriş-çıxışın məhdudlaşdırılması məqsədilə postlar yaradılıb. Piyadalar və avtomobillər yalnız rəsmi icazə yaxud SMS icazəsi ilə həmin postlardan keçə bilər. Karantin şərtlərinə nəzarət məqsədilə polis gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Rayonun mərkəzlərinə postlar qurulmuşdur. Həmin postlarda vətəndaşların giriş-çıxışına ciddi nəzarət edilir. Bundan əlavə də rayon ərazisində SMS icazəsi olmayan vətəndaşlar aşkar edərək onların barəsində inzibati protokolun tərtib edilməsi, həmçinin maarifləndirilmə kimi tədbirlər həyata keçirilir. Bununla belə, hələ də bəzi sakinlərin küçədə maskasız gəzməsi yaxud SMS icazə portalına müraciət etmədən küçəyə çıxması hallarına da rast gəlmək olur. Vallahi yazından çıxsa, cim dedi, sizin boyum cimdən gəzmək çıxaldı cimdə evdə. Taxmaq lazımdır. Yenə də dedim, boğulurum, nəfəsim çatmır. Tələsik yəni dükkana gedirdim, SMS almaq yadımdan çıxdı. Keçəndə də polis əməkdaşları saxladılar ki, SMS-im var, demə yoxdur. Bir də bayrı çıxanda SMS alaraq. Karantin qaydalarını pozan sakinlər barəsində inzibati qaydada tədbirlər həyata keçirilir. Maarifləndirmə tədbirlərinin mütəmadi aparılması məqsədi ilə ayrı-ayrı qurumlar tərəfindən mobil qruplar yaradılıb. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Xaçmaz.